Hər gün gündəlik xəbərlər haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. İyulun 1-dən Azərbaycanda daha bir qadağa qüvvəyə minir. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə 1 iyul tarixindən bir dəfəlik istifadə üçün nəzərdə tutulan plastik qarışdırıcı çubuq, çəngəl, bıçaq, boşqab və stakanların idxalı, istehsalı, satışı qadağan ediləcək.